Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Dəhşətli xəbər gəldi. Ölənlər və yaralı var Qəbələdə avtomobil ağaca çırpılıb, 2 nəfər ölüb, 1 nəfər yaralanıb. Report Əvun məlumatına görə, hadisə Qara Məryəm İsmayıllı Şəki magistral yolunun rayonun Vəndam qəsəbəsi ərazisindən keçən hissəsində qeydə alınıb. Belə ki, hərəkətdə olan Ətofaş M markalı minik avtomobili idarə etmədən çıxaraq ağaca çırpılıb. Nəticədə 2 nəfər ölüb, 1 nəfər xəsarət alıb. Faktla bağlı araşdırma aparılır.